Deyirlər, vətən sərhəddən başlanır. O zaman belə demək mümkündür ki, sərhəddə özünə yuva quranlar elə vətən torpağının başlanğıcında yaşayanlardır. Sərhəd zolağında yaşamağın bir maraqlı cəhəti var. Burada doğma və yad torpaq hissini eyni anda yaşaya bilirsən. Və biləndə ki, sərhəddən o yanda olanlar düşmənlərdir, bu his daha da kəskinləşir. Burada düşmənlə üzbəüz yaşayanlar demək olar ki, ön cəhbədə vuruşan əskərlərdir. Azərbaycanın Ermənistanla sərhədində yerləşən qədim Tovuz bölgəsi. Bu ərazi haqqında çox söz demək olar. Amma düşünürük ki, bura erməni təcavüzünü qətiyyətlə dəf edib, bir qarış da torpaq verməyən əsl qaladır ifadəsi Tovuza daha çox yaraşır. Bizim də filmimiz düşmən həmlələrinə sifər olan bu bölgədən bəhs edir. Tovuzdan, daha doğrusu bizim qaladan. Tarixini uzaq-uzaq zamanlarda axtarıb aradığımız qədim Tovuz. Tarixə nəzər salsaq, görərik ki, ərazisi üç qalanın əhatəsində yerləşirmiş. Bu qalalardan təəssüf ki, indi sadəcə xarabalıqlar və rəvayətlər qalıb. Bunlardan biri olan qədim torpaq qalanın rəmzi bərpasını görürük. Axın çayının üzərində tikilmiş Sultan körpüsü. Bu körpünün üzərindən kimlər və nələr keçmir? Deyirlər, İkinci Dünya Müharibəsi illərində bu körpü hətta ağır tanklara da davam gətirir. Odur ki, əcdadlarımızın bacarıqlarına valeh olmaya bilmirsən. Tarix səhifələnir. Bəzən bu səhifələrdən qan qoxusu duyulur. Qılın cingiltiləri, at kişnərtiləri eşidilir. Tarixi sabaha ötürmək, bugün Tovuzun qarşısında dayanan ən ümdə vəzifələrdəndir. Elə bu məqamda Diyarşünaslıq Muzeyinə kiçik bir səyahət eləyirik. Muzeydə cəmlənmiş qədim məişət və təsərrüfat nümunələri Tovuz əhalisinin hələ ibtidai icma dövrü və orta əsrlərdəki fəal məşğuliyyətindən xəbər verir. Bu eksponatların hər biri bugün də tarixçilərin diqqət mərkəzindədir. Deyilənə görə Şəmsəddil qala vaxtı ilə burada məskunlaşmış qədim türk tayfasının adı ilə bağlıdır. 1819-cu ildə Tovuz ərazisində yerləşən Qazax Şəmsəddil Sultanlığı ləğv olunur və ermənilərin bu torpaqlara köçürülməsi əməliyyatına başlanılır. Ermənilər Şəmsəddil adının bilavasitə qədim türk tayfalarına mənsub olduğunu görüb, ərazinin adını Berd ilə əvəz edirlər. Şəmsəddil qalası da indi məhz düşmən ərazidə yerləşir. Koroğlu qayası adlanan yerdən həmin ərazilər çox yaxşı görünür. Bu qayadakı qədim müşahidə və sığınacaq yerləri haqda çoxlu rəvayətlər var. Sərhəddə yerləşən Əlibəyli kəndi vaxtaşırı erməni təcavüzünə məruz qalır. Martın 28-də saat 16 radələrinə başlayaraq Ermənistan Silahlı Qüvvələri Bert rayonunun Çınarlı kəndindən Tovuz rayonunun Hacallı və Əlbəyli kəndlərini, eyni zamanda Azərbaycan ordusunun üzbəüz mövqələrini 5 saatdan çox fasiləsiz atəşə məruz qoyub. Ona görə də atəşkəs rejimi ardıcıl olaraq pozulur. Ermənistan ordusunun yaşayış məntəqəsini bir neçə gün ərzində aramsız atəşə tutması təsərrüfatlara və tikililərə xeyli ziyan vurub. Güllələr bir çox evlərin pəncərələrindəki şüşələri sındırıb, dam örtüklərini dəlib. Cəbhənin Tovuz istiqamətindəki son döyüşlər kənd cəmaatına hətta 1-ci Qarabağ müharibəsi dövründəki gərginliyi xatırladıb. Ən son məlumatlara görə Azərbaycan ordusunun cavab atəşləri ilə qarşı tərəf susdurulub. Tovuzun Əlibəyli
Ajalı kəndlərinin Ermənistanla həmsərhəd ərazilərində Ermənistan ordusu tərəfindən törədilən yanğınlar kəndə və sakinlərin örüş sahələrinə də keçib. İki gün davam edən yanğın nəticəsində neytral sahədə yerləşən ərazinin təxminən 100 hektarı, Əlbəyli kəndinə məxsus torpaqların isə 30 hektarı yanaraq yararsala düşüb. Yaşayış məntəqəsi demək olar ki, hər gün qarşı tərəfin hədəfindədir. Əlbəylinin icra nümayəndəliyinin əməkdaşı Məhərrəm Qasımovun sözlərinə görə son bir neçə gündə atəşkəs daha intensiv pozulur. Tovuz rayonunun ən çox ermənilər sərhəddə olan kəndi Əlbəyli kəndidir. 17 kilometr Əlbəyli kəndi ermənilər həm sərhəddir. Sərhəd boyu demək olar ki, bütün sahələrdə yanğın baş verir. Və yaxud da bir de üçün gündüzlər atəşkəs pozulur. Qeyd edək ki, Ermənistan ordusu Tovuz istiqamətində 2007-ci ildə də yanğınlar törədib. Amma ötən il yanğınların miqyası bu dəfəkindən 2 dəfə artıq qeydə alınıb. Ermənistanla həmsərhəd olan Tovuzun Çoxanəbi kəndi düşmən tərəfindən mütəmadi olaraq atəşə məruz qalan yaşayış məntəqələrindəndir. Dünən saat 11 radələrindən isə kənd 4 saata yaxın fasiləsiz atəşə tutulub. Əsasən məşğuliyyətləri və yeganə gəlir mənbələri kənd təsərrüfatı olan Çoxanəbililər düşmənin tez-tez atəşkəsi pozması nəticəsində sahələrə belə günlərlə çıxa bilmədiklərini deyirlər. Amma kənd yaşayır, yəni bu kiçik yaşayış məntəqəsinin sakinləri ekstremal şəraitdə adi həyatını sürür. Birinci Qarabağ müharibəsi dövründə çətinliklərin daha çox olduğu bir vaxtda bir qarış torpağını ermənilərə verməyən Köxanəbi cəmatı indiki təhlükənin də Azərbaycan ordusunun köməyi ilə aradan qaldırılacağına əmindir. Buradakı evlər düşmən hücumunun nişanələrini özündə saxlayır. Kim bilir, bəlkə sabah bu nişanələrin elə özü bir tarixə, hansısa qoruq muzeyinin ən mühüm elementinə çevriləcək. Bizim qala, Tovuz tikilir, inkişaf edir, günü-gündən gözəlləşir. Onları görməmək mümkün deyil. Qəhrəmanlar parkı deyilən istirahət küşəsi yolumuzun üstündədir. Məlumdur ki, Tovuzlular 2-ci Dünya müharibəsində böyük şücaət və qəhrəmanlıqlar göstərmişlər. Şəhərin mərkəzində yerləşən bu park həm də o illərin adı dillər əzbəri olmuş qəhrəmanlarının xatirəsinə and yeridir və qəhrəmanlıq burada bitmir. Babaların döyüş yolunu davam etdirən şəhid oğulların xiyabanı, Tovuzların döyüşkən ruhunu hər addım başı sübuta yetirir. Buradan gül çiçək heç vaxt əskik olmur. Əhalinin sosial problemlərini düşünən və onları uğurla həll eləməyə çalışan rayon rəhbərliyi Qarabağ müharibəsinin əlil və veteranlarını, şəhid ailələrini müasir yaşayış binaları ilə təmin edir. Əhaliyə göstərilən tibbi xidmətin yaxşılaşdırılması üçün təmir, bərpa işləri görülür, xəstəxanalar yeni tibb avadanlıqları ilə təsis edilir. Tovuzda xüsusi diqqət və qayğı göstərilən sahə təhsildir. Rayonun bu sahədə çox böyük nailiyyətləri var. 2008-ci ildə ilin ən yaxşı məktəbi və ən yaxşı müəllimi müsabiqəsi təsis edildi. Bu müsabiqənin qalib müəllimi məhz Tovuzdan oldu. 2008-ci ildə 5 müəllim fəxri əməkdar müəllim adı aldı. 2 müəllim isə tərəqqi medalı ilə təltif edildi.
Məktəbdəki şəhidlər güşəsində anım günləri keçirilir və gənc nəsil vətənpərvərlik ruhunda tərbiyə olunur. Məktəblilərin Heydər Əliyev irsini öyrənmələrinə çox böyük önəm verilir. Təqdirə layiq aldı ki, Azərbaycan Rəssamlar İttifaqının üzvü Şirzad Zamanovun böyük zəhməti hesabına Tovuzda rəsim qalereyası yaradılıb. Buradakı rəsim əsərləri ilə hər birimiz fəxr eləyə bilərik. Tovuzda idman sahəsinə də xüsusi diqqət yetirilir. Bizim Tovuz rayonumuzda idmana böyük həvəs var gənclərimiz arasında. Biz də onu qeyd edə bilərik ki, bizim taekwondo zalımızda, yəni bu gördüyünüz bu zalda bizim 70-ə yaxın idmançımız məşğul olur. Onu qeyd edə bilərəm ki, biz özümüz, yəni mən dəfələrlə Azərbaycan çempionu olmuşam, beynəlxalq turnirlərdə Avropa çempionatlarında qalib iştirakçısı olmuşam. Olimpiya kompleksini tikilib başa çatandan sonra biz də çalışırıq ki, inşallah bu kompleksdən də səmərəli istifadə edərək Azərbaycanımızı təmsil edək. Bizim zalımızda, məşqçilərimizdən Ümid Axundov Gürcüstanda birinci yerə çıxıbdır, beynəlxalq turnirdə. Elşad Zeynolov Gürcüstanda keçirilən beynəlxalq turnirdə birinci yerə layiq görülüb. Azərbaycan çempion olublar, Azərbaycan mükafatçısı olublar və digər nəticələrlə Tovuz rayonumuzu təmsil etmişik və Azərbaycanımızı o cümlədən təmsil etmişik. Cənab Prezidentimiz tərəfində idmana göstərilən qayğı sayəsində komplekslər bölgələrdə tikilməklə idmana daha da inkişaf etdirmək üçün şərait var. Hal-hazırda Tovuz rayonunun icra başçısı Tovuz müəllim də prezidentimizin yolu ilə gedərək Tovuz idmanına böyük qayğı göstərir. Bizim Turan komandasına böyük diqqəti var, bizim öz tekvondomuza da böyük diqqət, bizim bu idmançılarımızın qabağa çıxmasında Tovuz müəllim birbaşa həziyyəti var. Tovuzun futbol komandası Turan da öz azərkeşlərini sevindirmək üçün böyük səy ilə çalışır. Tovuzda olduğumuz müddətdə bu komandanın uğurlarını görüb, hamı ilə paylaşmaq istədi və istəyimizə haradasa nail olduq. Turanın özünə məxsus problem və qayğıları var və onlar şübhəsiz ki, rayon rəhbərliyinin diqqət mərkəzindədir. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin qərar və sərəncamlarından irəli gələn bütün məqsəd və vəzifələr rayon rəhbərliyi tərəfindən vaxtlı-vaxtında həyata keçirilir. Birinci rübin yekunları ilə əlaqədar Cənab Prezidentin dediyi tapşırıqlarla yaxlaşmağı bacarmaq lazımdır. Bəyən qədər işlər görmüşük qarşıda bizi daha gərgin, daha mübariz, daha ziddiyyətli, daha çətin işlər. Kənd təsərrüfat sahibkarlığına köməklik nöqteyi nəzərindən çox işlər görülür. 501 bin manat kənd təsərrüfat əməkçilərinə Cənab Prezidentin ayırdığı vəsaitdən vəsait verilmiş. Kənd təsərrüfatı sahəsində, yəni aqrar sahədə bizim görüləcək işlərimiz çoxdur. Süd emalı kombinatımız artıq yavaş-yavaş işlərin yekunlaşmasına doğru gedir. Tovuz şəhər olmalıdır. Bu istiqamətdə rayon icra hakimiyyətinin xüsus tədbirlər planı var. Yəni özünə məxsus, təmiz, gözəl, qəşəng bir şəhər olmalıdır. Əhali həm şəhər səviyyəsində yaşamalıdır, həm də şəhər səviyyəsində istirahət eləməlidir. Şəhər səviyyəsində onun istirahət yerləri olmalıdır, təminat olmalıdır, xidmət olmalıdır, nümunəvi gəzinti yeri olmalıdır.
Azərbaycanın bütün vətəndaşları dövlətlə birlikdə həyatımızın iqtisadi və siyasi həyatında mükəmməl iştirak edir. Novruz bayramını təbrik edirəm. Novruz bayramınız mübarək olsun. Kavandı uçuret güzelden adam var. Niye bak uçuyorduk bu ara? Arabi bayram şenliğinde bu haftalı tanışma. Niye ne ara? Bu kadar uçuret olan. Biraz dedim. Uçuret göre. Ya eve diye bir hafta da bu uçuret meselesini halledir. Her bir bayram hem de hesabattır. Hem de mensubiyettir. Hem de vicdan temizdir. Size can sağlığı uğurlar diliyorum. Sağ olun. Süreniz bol olsun. Şirin olsun. Aziz olasın. Sağ olun. Русское язычного населения, поздравляем вас с праздником, желаем вам успехов в дальнейшей работе, здоровья, счастья. Kim olur? Halal olsun Urhan suyu size, o təbiət size. Dəstədəki uşaqlar hamısı bu kəndlərdəndir, elə Tavuz rayonundandır. Ya. Bizimkilər yox. Məşdağdan da var, Bakıdan da var, Sumqayıtdan da var, Gəncədən də var, Qadaqdan da var, Aqstafadan da var, Salyandan da var, Yardımlıdan da var, Xasmazdan da var. Hamısı özləri gəlirlər. Hamısı özləri könüllü, hələ tikirik. Nəyi? Bu zastavayı bura salmaq istəyirik ki, erməni bütün qüvvəni buraya versin, topu, qırağa ziyadır. Ona görə bu təpiyə qalxmışsın. Bəli. Yaşasın Azərbaycan xalqı! Ayhan! Eşq olsun bozqurtlara! Ayhan! Can sağlı, möhkəm, erməni gözündən vurur. Biz qələbə çalacaq, buna köyfət olabilir. Nə döşdürmək istəyirik?
Kim deyir mənim babamı düşün gəlsin? Siz bu yumurtanı götürün cəhətlərinizdə. Mən kəsib duram. Beləcə bu qədim diyardan ayrılırıq. Bizi qalalar qarşıladığı kimi, qalalar da yola salır. Bəli, Azərbaycanın sərhədində yerləşən Tovuz, düşmən həmlələrinə sipər olan alınmaz bir qaladır. Bizim qala.